Salam, mən Əliyev İdadə Vəlioğlu, Azərbaycan Texniki Universitet nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin Poç Rabitəsi və Müasibat Şöbəsinin müdürü, eyni zamanda Poç Rabitəsi ixtisası üzrə müəllim. Bugünkü mövzumuz dövlət poçt ödəniş nişanları və onlardan istifadə qaydaları haqqında olacaq. Nəzərinizə çatdırım ki, ənənəvi poç xidmətlərinin, yəni universal poç xidmətlərinin ödəniş haqları iki üsulla həyata keçirilir. Bir milli valyutayla, yəni manatla, bir qisminin isə ödənişləri dövlət poç ödəniş nişanları vasitəsilə həyata keçirilir. Bunlar hansılardır? Məktublar. Bütün növdən olan məktublar sadə, sifarişli, xəbərnaməli, qiyməti bəyan olunmuş, poçtkartları, bandirollar, bütün növdən olan kiçik paketlər. Bu növ poçt göndərişlərinin ödəniş haqqı dövlət poçt ödəniş nişanı vasitəsilə həyata keçirilir. Dövlət poçt ödəniş nişanları Azərmarka şirkətində istehsal olunur və mərkəzləşmiş qaydada bütün poçt müəssisələrinə paylanır. Bir qədər mən sizə Azərmarka şirkəti haqqında qısaca məlumat vermək istəyirəm. Azərmarka şirkəti 1992-ci ildə yaradılmış, iş prinsipi də aşağıda qeyd etdiyim kimidir. Hər ilin əvvəlində, il boyu ərzində istehsal edəcəyi markaların, yəni dövlət poçt ödəniş nişanlarının eskizlərini hazırlayaraq Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə göndərir. Orada təsdiqləndikdən sonra il ərzində həmin tematik plan üzrə öz işlərini qururlar. Milli markalarımızda, yəni milli dövlət poçt ödəniş nişanlarında ölkəmizin flora və faunasını əks etdirən, milli dəyərlərimizi əks etdirən, dahi şəxsiyyətlərimizin anım günlərinin, doğum günlərinin, yubileylərinin əks etdirən markalar hazırlanır. Ödəniş aşağıdakı qaydada həyata keçirilir. Misal gətirin, tutaq ki, bir məktubun göndərilməsi üçün tarifə uyğun məktubun çəkisi 50 qram qədərdirsə, tarif üzrə 30 qəpik göndəriş haqqı lazım gəlir. Bunun ekvivalenti olan 30 qəpiyin ekvivalenti olan 30 qəpiklik dövlət poçt ödəniş nişanı həmin sadə məktubun üzərinə yapışdırılmaqla onun ödənişi həyata keçirilir. Dövlət poçt ödəniş nişanları Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti bayaq dediyim kimi Azərmarka şirkətindən tələbnamə vasitəsi müqavilə vasitəsilə sifariş edərək alır və onu öz müəssisələri arasında paylayır. Poçt filialları dövlət poçt ödəniş nişanlarını Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətindən tələbnamə ilə müraciət edərək lazım olan miqdarda, məbləğdə, nominallarda, tələbnama vasitəsilə müraciət edir Azərpoçta. Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti öz növbəsində tələbnamədə göstərilən məbləğ, miqdar və nominallara uyğun poçt markasını və ya dövlət poçt ödəniş nişanlarını həmin filiallara göndərir. Eyni qaydada poç şöbələri də istifadə etmək üçün
şöbəyə lazım olan miqdarda, məbləğdə, nominalda dövlət poçt ödəniş nişanlarını almaq üçün poçt filiallarına tələbnamə ilə müraciət edir və həmin tələbnamə əsasında da poçt filialları, poçt şöbələrini dövlət poçt ödəniş nişanları ilə təmin edir. Tələbnamə haqqında bir qədər deyim, tələbnamə qeydiyyatlı olur. Tələbnamə ya sifarişli xidməti məktub vasitəsilə, ya xidməti telegram vasitəsilə, ya da telefonogram vasitəsilə həyata keçirilir. Poç şöbəsi təhvil aldığı dövlət poçt ödəniş nişanlarını öz xəzinəsinə mədaxil edir və öz işçiləri arasında istifadə etmək üçün işçilərini dövlət poçt ödəniş nişanı ilə təmin edir. Poçt filialından poçt şöbəsinə dövlət poçt ödəniş nişanları qiymətli kisələrdə inkasator briqadası vasitəsilə gətirilir. Çünki biz dedik ki, həmin dövlət poçt ödəniş nişanları milli valyutanın ekvivalentidir. Qiymətli kisələrdə inkasator briqadası vasitəsilə gətirilir. Kisələr, qiymətli kisə, forma 24 marşrut qayməsi vasitəsilə poçt işçisi, yəni məhsul işçi tərəfindən təhvil alınır. Bu zaman forma 24 marşrut qayməsində kisəni qəbul etməsi barədə poçt şöbəsinin məhsul işçisi imzası və poçt şöbəsinin təqdim ştempili ilə kisəni qəbul etməsini təsdiqləyir. Bundan sonra qiymətli kisə poçt şöbəsində açılaraq onun içərisində olan dövlət poçt ödəniş nişanları forma 16 qayməsi ilə üzləşdirilir. Nominalların, miqdarın, məbləğin uyğunluğuna əmin olduqdan sonra daxil olmuş dövlət poçt ödəniş nişanları forma 130 gündəliyinə dövlət poçt ödəniş nişanı qalığına əlavə edilir, yəni mədaxil edilir. Misal gətirək, tutaq ki, poçt şöbəsinin qalığında 100 manatlıq dövlət poçt ödəniş nişanı var. Daxil oldu, qiymətli kisədə daha 1000 manatlıq dövlət poçt ödəniş nişanı. Həmin dövlət poçt ödəniş nişanı forma 130 gündəliyinin dövlət poçt ödəniş nişanı xəzinəsinə mədaxil edildikdən sonra poçt şöbəsinin marka üzrə qalığı 1100 manata çatır. Poçt şöbəsində dövlət poçt ödəniş nişanlarından İstifadə qaydaları. Hər iş gününün əvvəlində əməliyyatçının koliver sistemində olan xəzinələri əməliyyatçı tərəfindən açılır və gün ərzində xəzinə sistemdə açıq şəkildə olmalıdır ki, həyata keçirilən əməliyyatlardan əldə olunan gəlir və yəni məxaric və mədaxil həmin kassada öz əksini tapsın. Dövlət poçt ödəniş nişanları şöbə rəisi tərəfindən əməliyyatçılara aşağıdakı qaydada təhvil verilir. Bunun üçün şöbə rəisi əməliyyatçılara iltizamnamə tərtib edir
və iltizamnamədə əməliyyatçıya təhvil verdiyi dövlət poçt ödəniş nişanlarının miqdarını, məbləğini və nominallarını qeyd edir və iltizamnamədə qeyd olunan miqdara, məbləğə və nominallara uyğun dövlət poçt ödəniş nişanlarını əməliyyatçıya təhvil verir və eyni zamanda poçt şöbəsinin ümumi xəzinəsindən kolver sistemi vasitəsilə əməliyyatçıların xəzinəsinə həmin məbləğdə, həmin miqdarda və həmin nominalları kompüter vasitəsilə kolver sistemini xəzinəsinə ötürür. Demək, əməliyyatçının əlində olan dövlət poçt ödəniş nişanları kolver sisteminin marka qalığı ilə bir-birini tamamlamalıdır. Əməliyyatçı iş günü ərzində istifadə elədiyi, yəni satdığı dövlət poçt ödəniş nişanları haqqında iş gününün sonunda ERIN 42 xəzinə arayışı vasitəsilə şöbə rəisinə hesabat verir. Şöbə rəisi hesabatı qəbul etdikdən sonra əməliyyatçının gün ərzində hansı məbləğdə dövlət poçt ödəniş nişanı xərclədiyini, yəni satdığını müəyyənləşdirir və həmin məbləği əməliyyatçıya qaytarır. Yəni, misal belə gətirək. Tutaq ki, əməliyyatçının həm kolver sistemi üzrə xəzinəsində 100 manatlıq, həm də əlində 100 manatlıq dövlət poçt ödəniş nişanı var. Gün ərzində əməliyyatçı həmin poçt ödəniş nişanlarının 40 manatlığı istifadə edibsə, iş gününün sonunda şöbə rəisinə hesabat verərkən, ERIN 42 arayışı vasitəsilə orada onu qeyd edir. Eyni zamanda kolver sistemindən çıxartdığı məxaric orderində də bu öz əksini tapmış olur. Demək, onun iltizamnamə vasitəsilə əməliyyatçının 100 manatlıq markası, yəni dövlət poçt ödəniş nişanı olmalıdır. Yalnız onun, ancaq onun 40 manatlığın istifadə edib. Demək, şöbə rəisi hesabatı qəbul etdikdən sonra ona poçtun, poçt şöbəsinin ümumi xəzinəsindən həmin 40 manatlıq markanı əməliyyatçıya təhvil verərək onun yenə də iltizamnama üzrə 100 manatlıq markasını təmin etmiş olur. Və beləliklə də bu proses davam edir. Şöbə müdürü, poçt şöbəsinin müdürü həmin iltizamnamələri xəzinədə olan dövlət poçt ödəniş nişanlarının üstündə saxlayaraq onların əməliyyatçıda olduğunu bildirir. Yəni, hər hansı bir yoxlama zamanı həmin iltizamnamələr əməliyyatçıda olan dövlət poçt ödəniş nişanlarını olduğunu bildirir. Onu da qeyd etmək istəyirəm ki, poçt xidmətlərində dövlət poçt ödəniş nişanlarından əlavə poçt müəssisələri üçün istehsal olunmamış digər markalardan istifadə etmək qəti qadağandır. Yəni, filateliya markaları, digər dövlətlərdə istehsal olunan markaların poçt göndərişlərində istifadəsinə icazə verilmir. Dövlət poçt ödəniş nişanları dövlətin atributlarından biridir.
Yani gerbi bayrağı kimi markası da dövlət atributları sırasına aiddir. Bu mövzu haqqında bu qədər. Diqqətinizə görə minnətdarım.